بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، سيدنا ونبينا ومولانا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. الله عز وجل'nin izniyle Əhl-i sünnət imamlarının əqidəsi, həyatı və ümmətə faydalı nəsihətləri adlı silsilə dərslərimizi davam edirik. Bu gündə çox önəmli bir mövzuya toxunacağıq. Allahın izni ilə İbn-i Battı Əl-Uqbəri Rahimahullahın İbənətül Kubrə əsərində bir mövzuya toxunur. Alimlərin, Əhl-i sünnə alimlərinin öz aralarında olan ixtilaflarını ayıblayaraq qəlblərə şübhə salan zındıqlardan bəraət. Yəni, qədimdən bəri zamanımıza qədər belə bir şübhələr gəzməkdədir ki, imanı, elmi zəif olan müsəlmanların qəlblərinə belə şübhələr salırlar ki, əgər haqq birdirsə, nə üçün onda alimləriniz ixtilaf ediblər, nə üçün məzhəblər yananıb, Əhl-i sünnətdə 4 məzhəb falan nə üçündür? Haqq birdirsə nə üçün bu qədər ixtilaflar var? Və bununla insanların, müsəlmanların qəlblərinə şübhələr salmaq istəyirlər. İbn-i Battı Rahimahullah bu barədə danışacaq və buyurur ki, əgər bir kəs desə ki, bu firqə, yəni Əhl-i sünnə və cəmə nicat tapan, haqq üzərində olan firqədirsə, nə üçün öz aralarında bu qədər ixtilaf ediblər? Onlardan hər birinin mənimsədiyi bir görüş, təqib etdiyi bir yol və müxalifini ayıbladığı bir məzhəb var. Məsələn, İmam Malik rahimahullah bir imamdır. Onun görüşlərini mənimsəyən və müxalifini ayıblayan bir məzhəbi var. Eynilə İmam Şafi, İmam Əhməd, İmam Sufyan Əs-Səvri və s. ki, onlar bir-birinə müxalifət ediblər və özlərinə məxsus məzhəbləri var. Rafizilər və digər kafir, sapıq firqələr məzhəblər arasındakı bu fikri ixtilafları ayıblayırlar. Deyirlər ki, əgər haqq bir dənədirsə, niyə iki görüş var? Cavab olaraq deyirəm ki, tövhid və isbat əhlinin ixtilaflarını ayıblayan kəslərin sözləri haqqında yaxşı-yaxşı düşündüm. Tövhid və isbat əhlinin. İspat əhli kimdir? Allah Əzə və Cəllənin isim və sifətlərini isbat edən, olduğu şəkildə isbat edən, inkar etməyən, təkif, keyfiyyət verməyən, təətil etməyən, təvil etməyən, olduğu şəkildə isbat edən. İbn-i Battı Rahimahullah buyurur ki, tövhid və isbat əhlinin ixtilaflarını ayıblayan kəslərin sözləri haqqında yaxşı-yaxşı düşündüm. Gördüm ki, onlar əslində ixtilafı ayıblamırlar və məqsədləri də ayıblamaq deyil. İnsanların fəqihlərə müraciət edib, alimlərinə itaat etmələri, dinin sabit qalmasının, yolun aydınlanmasının və Allah Rəsulu sallallahu aleyhi və səlləmin sünnəsinin qalib gəlməsi səbəbidir. Bunlar isə həva əhlini qəzəbləndirməkdə və bidətlərini məhv etməkdədir. Sünnətin qalib gəlməsinin səbəbi nədir? İnsanların fəqihlərə müraciət etməsi, alimlərə itaat etməsidir. Bunlar isə həva əhlini qəzəbləndirməkdə və bidətlərini məhv etməkdədir. Buna görə də tabiçilərinin özlərinə itaətdən üz çevirməsi, namazların, cəmaatın tərk edilməsi, zəkatın, həccin, cihadın tərk edilməsi, zinanın, içkinin halal edilməsi səbəbini alimlərin üstünə atır, onların üsullarını ayıblayırlar. Allah sənə rəhm etsin, ey qardaşım. Bidət əhlinə gəldikdə, şübhəsiz onlar Allah adına bilmədiklərini danışır, bildiklərini gizləyir, öz gözlərindəki tükü görmədən başqalarının gözündə kötük axtarırlar. Əslində isə
İnsanlar içində ən çox ixtilaf edən, müxalifət və ayıblamada ən şiddətli davrananlar özləridir. Müxalifət, ayrılma və bir-birini ayıblamada ən şiddətli davrananlar özləridir. Hər biri özlərinə bir din seçib, onu müdafiə etməkdə, bir Rəbb seçib ona ibadət etməkdədir. Yəni onların ixtilafları təməl əqidə məsələlərindədir. Onların ixtilafları Yahud və Xristianların ixtilafı kimidir. Necə ki Allah Əzzə və Cəllə Bəqərə surəsi 113-cü ayədə buyurur ki: "Və qalətil yahudu leysətin nasara alə şeyin və qalətin nasara leysətil yahudu alə şeyin." Yahudilər dedilər ki, nəsranilər, yəni Xristianlar heç bir şey üzərində deyillər. Doğruya üzərində deyillər. Xristianlar da dedilər ki, Yahudilər doğru yol üzərində deyillər. Və buyurur ki, İbn-i Bat da buyurur ki, bu müxaliflərin, əhl-i sünnəti ayıblayan bu müxaliflərin ixtilafı Yahudi və Nəsranilərin ixtilafı kimidir. Ki, onlar əqidədə, dinin təməllərində, əsaslarında ixtilaf edirlər. Çünki onların ixtilafı tövhid, Allahın sifətləri, qüdrəti, onun əzəməti, cənnət neymətləri, cəhənnəm əzabı, bərzax, lövh-ü məhfuz, Allahın elmi, Quran və s. kimi ancaq vəhiy ilə bilinməsi mümkün olan məsələlərdədir. Rafizilərə gəldikdə isə insanlar içində ən çox ixtilaf edib ayrılığa düşənlər onlardır. Onların hər biri özlərinə bir məzhəb seçərək məzhəbinə müxalifət edənlərə lənət oxuyur. Onlara tabi olmayanları təkfir edirlər. Onlar belə deyirlər: namaz, oruc, cihad, həc, cümə və bayram namazları, nikah, talaq və s. ancaq imamla olur. İmamı olmayanın dini də yoxdur. Hər kim imamını tanımazsa o dinsizdir. Bu onların təməl əsaslarıdır. Sonra isə imamlar məsələsində ixtilaf edərlər. İmamiyyə firqəsi özlərinə lider olaraq bir imam seçərlər və imam ondan başqasıdır deyən hər kəsi təkfir edib lənət oxuyarlar. Zeydiyyə də belədir. Onların imamı imamiyyənin imamından başqasıdır. İsmailiyyə, Keysaniyyə və Bətəriyyənin də halı belədir. Hər biri özlərinə fərqli-fərqli imamlar seçiblər və deyirlər imam yalnız bunlardır, bunlardan başqasını imam edən də kafirdir və onlara lənət oxuyurlar. Və özləri də deyirlər ki, imamı olmayanın dini yoxdur. Hər biri bir-birini dinsizlikdə nə edirlər? İttiham edirlər. Onlardan hər biri bir məzhəb və din seçərək digərlərini təkfir edib lənət oxuyurlar. Və İbn-i Bat da buyurur ki, biz bu məsələni uzatmaq istəmərik. Əgər ehtiyac olsaydı, bunu daha da uzadardıq. Və ağıl sahiblərinə bu kifayətdir, bu qədəri kifayətdir. Dilimizi bunların çirkin əqidələri ilə çirkləndirmək istəmərik. İndi isə bu rəvayətlərə yaxşı bax. Tərha ibn-i Musarrif Rahim Ahla buyurur ki, Ləvlə ənni alə təharətin ləəxbərtukum bimə təquluhu rəvafid. Deyir ki, əgər dəstəmazlı olmasaydım, rafizilərin görüşlərini sizə izah edərdim. Dəstəmazlı olmasaydım, rafizlərin görüşlərini sizə izah edərdim. Yəni onların əqidələri, görüşləri o qədər çirkindir ki, o qədər nəcis görüşləri var ki, Tərhə bin Musarif buyurur ki, sanki onlar haqqında danışsam, çirkinə, nəcisə bulaşmış olaram. Dəstəmazlı olmasaydım onlar haqqında danışardım. Yəni İbn-i Mübarək Rahimahlar buyurur ki, İl innə lənəstəti'u ən nəhki kələmə Yahudu və Nəsarə. Biz Yahudi və Nəsranilərin hekayələrini, sözlərini hekayə etməkdən nəql etməyə bacarırıq, gücümüz yetir. Və lənəstəti'u ən nəhki kələmə Cəhmiyyə. Ancaq Cəhmiyyənin sözlərini nəql etməyə gücümüz çatmır. İbn-i Battar Rahimahullah davam edərək buyurur ki, əgər sən bu haqda soruşmasaydın, əsla sənə onların bizə ayıbladığı şeylərin əksinə özlərində olduğunu sənə danışmazdım. Onların ixtilafları üsullarında, əqidələrində,
imanlarında və dinlərində olmasaydı, əsla dilimizi onların zikri ilə çirkləndirməzdik. İxtilaf iki növdür. Birincisi, qəbul edilməsinin iman və rəhmət olduğu ixtilafdır. İxtilaf neçə növdür? İki növ. Birincisi, qəbul və qəbul edilməsinin iman və rəhmət olduğu ixtilafdır. Bu ixtilaf növü Quranın haqqında bəhs etdiyi sünnətdə mövcud olan və ümmətin razı olduğu ixtilafdır. Belə ixtilaflar dinin furusunda və əhkamlarda baş verir. İkinci növ isə küfür firqələrə ayrılma, kin və düşmənçilik olan ixtilafdır. Bu qisim ixtilafa düşənlər parçalanır, ayrılır, bir-birinə düşmənçilik edir, mallarını və qanlarını halal görürlər. Bu, batil əhlinin dinin əslində, əqidədə düşdükləri ixtilaflardır. Əhl-i sünnətin öz aralarında etdiyi ixtilaflara gəldikdə isə, əhl-i sünnətdən olan isbat əhli tövhid, peyğəmbərlik, imanın söz, əməl və niyyət olması, Quranın Allah kəlamı olub məxluq olmaması, Allahın istədiyinin olub istəmədiyinin olmayacağı, Allahın xeyir və şərrin yaradıcısı və təqdir edən olması, Allahın qiyamət günü görüləcəyi, cənnət və cəhənnəmin yaradılmış olub baqi qalacağı, Allahın ərş üzərində olub yaratdıqlarından ayrı olması, onun elminin hər şey əhatə etdiyi, kamil sifətləri ilə bilən, danışan, görən, eşidən olduğu və s. üzərində icma etmişdilər. Yenə Əhl-i Sünnə Əbu Bəkir, Ömər, Osman və Ali radiyallahu anhumun imamətlərini, Əbu Bəkir və Ömərin daha fəzilətli olması, 10 nəfərin şübhəsiz cənnətlik olduğu üzərində icma etmişdilər. Yenə onlar Allah Rəsulu sallallahu aleyhi və səlləmin bütün sahabələrini rəhmətlə yad etmək, zövcələri, övladları və əhl-i beyti üçün məğfirət diləmək, öz aralarında baş verən çəkişmələr haqqında dili qorumaq və araşdırmamaq üzərində icma etmişdilər. Allahın öz rəsulunu göndərməsindən bu günümüzə qədər şərqdə, qərbdə, quruda, dənizdə, düzənliklərdə və dağlarda icma edilən və açıqlanması uzun olacaq o qədər məsələlər vardır ki, xəbər sahibləri onları rəvayət etmiş, elm və hikmət sahibləri də onları təsdiq etmişdilər. Dinin əsli üzərində icma etdikdən sonra onlar firqələrə ayrılmaq, qruplara bölünmək, bir-birinə düşmənlik və kin güdülmək həddinə çatmayan məsələlərdə ixtilaf etmişdilər. Dinin əslində ittifak etməklə bərabər, dinin furusunda bir-birinə düşmənçilik, kin güdülmək həddinə çatmayan məsələdə də nə ediblər? İxtilaf ediblər. Alimlər və digər müsəlmanlar üçün belə ixtilaflarda asanlıq və rəhmət vardır. Belə ixtilaflara görə onlardan heç biri digərini ayıblamaz, söyməz, düşmənçilik və təkfir etməzlər. And olsun ki, Allah Rəsulu sallallahu aleyhi və sələmin sahabələri arasında da əhkam ixtilafları olmuşdur. Halbuki onlar əsl öndər, İmam və hüccətdirlər. Məsələn, Əbu Bəkir radiyallahu anhu miras məsələsində bir hökm vermişdir. Zeyd bin Sabit radiyallahu anhu bu məsələdə ona müxalifət etmişdir. Ali bin Əbu Talib radiyallahu anhu hər ikisinə müxalifət etmişdir. İbn-i Məsud radiyallahu anhu isə hər üçünə müxalifət etmişdir. İbn Abbas radiyallahu anhu bəzi miras məsələlərində Allah Rəsulu sallallahu aleyhi və səlləmin bütün sahabələrini müxalifət etmişdir. Eyni ilə iddət, talaq, borc və s. məsələlərdə sahabələr bir-birinə müxalifət etmişdir. Bu cür məsələlərdə müctəhid görüş bildirib xəta edərsə, qınanmaz, əksinə əcr qazanar. Çünki onun xətası onu dindən çıxartmaz. Hədislər də buna işarət etmişdir. Amr bin As radiyallahu anhu rəvayət edir ki, qalə nəbi sallallahu aleyhi və səlləm, İzə həkəməl həkim fəctəhədə, sümmə əsabə fələhu əcran. Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurdu ki,
Əgər müctəhid, hakim hökm verdikdə isabət edərsə, ona iki əcr var. Və in ictəhədə fəəxtəa fələhu əcrun vahidun. Əgər ictihad edib xəta edərsə, ona bir əcr var. Bu hədisi İmam Buxari və Müslim rəvayət etmişdir. Tabiinlərdən olan fəqihlər və müsəlmanların alimləri də bu şəkildə ixtilaf etmişdir. Uzun olmasın deyə misallar verməyi tərk edirəm. Bilinməlidir ki, onlardan biri Qurandan bir ayəni zahirdə olmayan mənasına yozaraq hüccət gətirmiş, müxalifləri də zahiri mənasını hüccət gətiriblər. Onlardan hər birinin söykəndiyi dəlil özlərinin məşru etdiyi şəriət və ya özlərinin qoyduğu yol deyil. Bu sadəcə həm özünün, həm də müxalifinin ittifaq etdiyi əsil üzərindəki furu ixtilafdır. Hər ikisi eyni şey üzərində ittifaq ediblər, amma onun furusunda nə ediblər? İxtilaf ediblər. Məsələn, alimlər dəstəmaz alarkən Quran-ı Kərimdə qeyd edilən üzvləri yumağın fərz olmasında ittifaq ediblər. Hansı ki, Allah Azze və Celle dəstəmaz alarkən Quran-ı Kərimdə 4 əzanın yuyulmasını əmr edir. Üzünüzü, əllərinizi dirsəklərlə bərabər başınıza məs çəkin və ayaqlarınızı yuyun. Bu 4 üzvü də Quran-ı Kərim əmr edib və alimlər də bunun üzərində ittifaq ediblər. İxtilaf isə mədmədə və istinşaqdadır, yəni ağza və buruna su alıb alınmamasındadır. Bəziləri buna fərz, bəziləri isə sünnət deyiblər. Allah Əzzə və Cəllə, qardaşlar, öz kitabında iki peyğəmbərin ixtilaf etdiyindən xəbər verir. Nəinki müsəlmanların, nəinki alimlərin, nəinki sahabələrin, peyğəmbərlərin belə ixtilafından xəbər verir. Və sonra isabət edəni tərifləyir, xəta edəni isə üzürlü görür. Sonra isə ikisini də tərifləmişdir. Allah Əzzə və Cəllə buyurur ki, وَدَاوُدَ وَسُلَيْمَانَ اِذْ يَحْكُمَانِ فِي الْحَرْثِ اِذْ نَفَشَتْ ف۪يهِ غَنَمُ الْقَوْمِ وَكُنَّ لِحُكْمِهِمْ شَاهِدِينَ Davudu və Süleymanı da yada sal. Bir zaman onlar özgə adamların qoyunlarının girib zay elədiyi bir əkin sahəsi barisində hökm vermişdilər. Bir tarlaya, üzüm tarlasına qoyunlar girir və həmin tarlanı zay edirlər. Davud və Süleyman həmin kəslər haqqında hökm verir. Və Allah Azze və Cəllə buyurur ki, biz onların hökmünə şahid idik. Fəfəhəmnəhə Süleymanə və kullən ətəynə hükmən və ilmən. Biz o hökmü Süleymana anlattıq. Hər ikisinə hökmranlıq və elm bəxş etdik. Biz hökmü Süleymana fəhm etdirdik. Süleyman əleyhissalam doğru hökm verdi. Və buyurur ki, hər ikisinə hökmranlıq və elm bəxş etdik. Ənbiya surəsi 78-79-cu ayələrdə. Amr əl-Əhvali Həsən əl-Basirə rəvayət edir ki, Həsən əl-Basirə rəhiməhlə buyurur ki, Vallahi, ləulə mə zəkər Allahü əzzə və cəllə min həzəyin rəcüləyin, lərəaytu ənəl qadətə qad hələku. Vallahi, əgər Allah bu iki kişini zikr etməsəydi, Quran-ı Kərimdə bu iki kişini zikr etməsəydi, yəni Davud və Süleyman Peyğəmbəri zikr etməsəydi, bütün hakimlərin, bütün hökm verənlərin, bütün qazilərin həlak olduğunu görərdim. فَاِنَّهُ أَثْنَ عَلَى هَذَا بِعِلْمِهِ وَعَزَرَ هَذَا بِاِجْتِهَادِهِ Allah Əzzə və Cəllə onlardan birini elminə görə təriflədi, digərini isə içtihadına görə üzürlü gördü. Digərini isə içtihadına görə üzürlü gördü. Bunu İbn-i Rəcəb Əl-Həmbəli Cəmül Əlim Vəl-Həkəm adlı əsərində zikr edir. Mürrə Rahiməhullah buyurur ki, Məqsud Rahiməhullah belə dedi. Davud və Süleymanın üzüm tarlası vardı. Əleyhüm əssəlam. Bir gecə xalqın qoyunları tarlaya girdilər. Davud əleyhissalam qoyunların özlərinə verilməli olduğuna hökm verdi. Davud əleyhissalam dedi ki, tarlanı məhv edib sizin qoyunlarınız, ona görə də sizin qoyunlarınız bizim olmalıdır. Sonra Süleyman əleyhissalamın yanına gəlib məsələni ona danışdılar.
Süleyman əleyhissalam Davud əleyhissalamın oğludur. Davud əleyhissalam Süleymanın atasıdır. Süleyman atasına deyir ki, aralarında nə hökm verdin? Davud əleyhissalam buyurur ki, qoyunların bizə verilməli olduğu hökmünü verdim. Süleyman əleyhissalam deyir ki, xeyr, mən onların arasında belə hökm verdim. Tarla sahibləri qoyunları alsınlar. Südü, yunu və digər faydalı olanları, faydaları onların olsun. Həmən müddətdə tarlanı düzəltməklə məşğul olsunlar. Yəni, tarla sahibləri, hansı ki, qoyun sahiblərindən qoyunları alsınlar, qoyun sahibləri də tarlanı əvvəlki vəziyyətinə qaytarmaqla məşğul olsunlar. Həmin müddət ərzində qoyunların südü, yunu və digər faydalarından həmin o üzüm tarlasının sahibləri istifadə etsin. Tarla əvvəlki vəziyyətinə gəldikdə isə qoyunları öz sahiblərinə qaytarsınlar. Və bu, biz Süleymana hökmü anlatdıq ayəsinin mənasıdır. Bunu Abdurrazzaq təfsirində zikr edir. Allah Əzə və Cəllə Davud əleyhissalam haqqında Davud xəta etdi və kafir oldu demədi. Əksinə biz hər birinə elm və hökm vermişdik dedi. Əbu Hüreyrə radiyallahu anhu buyurur ki, Allah Rəsulü sallallahu aleyhi və sələm belə buyurdu. Bir dəfə iki qadın uşaqları ilə bərabər idilər. Bu vaxt bir canavar gəlib uşaqlardan birini apardı. Qadınlardan hər biri canavar sənin uşağını götürdü dedilər. Onlar Davud əleyhissalamın huzurunda mühakimə oldular. O uşağın böyük qadına aid olduğunu hökm verdi. Davud əleyhissalam uşağın böyük qadına aid olduğunu hökm verdi. Sonra qadınlar Süleyman əleyhissalamın yanına gedib hadisəni ona danışdılar. Süleyman əleyhissalam belə buyurdu. Mənə bıçağı gətirin, uşağı iki yerə bölüb sizə paylaşdırım. Balaca qadın tez sıçrayıb, Allah sənə rəhm etsin, uşaq o bir qadınındır, kəsmə uşağı dedi. Bundan sonra Süleyman əleyhissalam uşağın kiçik qadına aid olduğuna hökm etdi. Yəni, Davud əleyhissalamın əksinə Süleyman əleyhissalam uşağın kiçik qadına aid olduğuna hökm etdi. Yəni, əhkamlarda peyğəmbərlər belə, eyni zamanda yaşayan peyğəmbərlər belə əhkamlarda nə ediblər? İxtilaf ediblər. Qatədə rahiməhullah buyurur ki, Ana Ömər ibn Abdüləziz, Ömər ibn Abdüləzizdən buyurur ki, kənə yəqul, Mən yəsurrini ləv ənə əshəbə Rəsulullahi sallallahu aleyhi və sələm ləm yəxtəlifu. Allah Rəsulü sallallahu aleyhi və sələmin, Ömər ibn Abdüləziz buyurdu ki, Allah Rəsulü sallallahu aleyhi və sələmin əshabı, sahabələri ixtilaf etməsəydilər, mən sevinməzdim. İxtilaf etməsəydilər, mən sevinməzdim. لِأَنَّهُ لَوْ لَمْ يَخْتَلِفُوا لَمْ تَكُنْ رُخْسَتْ Əgər onlar ixtilaf etməsəydi, rüxsət olmayacaqdı, asanlıq olmayacaqdı. Yəni, sahabələr hər şeydə ittifak etsəydi, burada çətinlik olardı, hər şey çətin olardı. Və mən buna sevinməzdim, deyir. Ömər bin Abdülaziz buyurur ki, sahabələrin ixtilaf etməsi məni sevindirir. Rəca bin Hümeyr buyurur ki, Ömər bin Abdüləziz ilə Qasim bin Muhammed rahiməhumullah elmi müzakirələr aparmağa başladılar. Ömər bir çox məsələlərdə Qasimi müxalif görüşlər söyləyirdi. Bu hal Qasim bin Muhammedin qəlbini sıxmağa başladı. Ömər radiyallahu anhu belə dedi. Belə etmə, səhabələrin ixtilafı mənə qırmızı dəvələrdən daha sevimlidir. İbn-i Batta buyurur ki, ey qardaşım, Müctəhidlərin furu məsələlərdə ixtilafı rəhmətdir. Əgər bir müctəhid furuda təvil edib icmaya müxalifət edərsə, o ayıblanmaz, təkfir edilməz, düşmənçilik edilməz. Qınamaq üçün sadəcə xəta etdin deyilər. Musa Əl-Cuhani rahiməhullah buyurur ki, Talha radiyallahu anhunun yanında ixtilaflar zikr edildikdə belə deyərdi. Buna ixtilaf deməyin. Genişlik deyin. Yəni, dinin əslində ittifak etməklə yanaşı, dinin təfərrüatında ixtilaf etmək əslində ümmət üçün bir rəhmətdir, bir genişlikdir. Bu da dinin əslində ittifak edən,
dinin əslində zərrə qədər ixtilafa mahal verməyən əhlüsünnəti ayıblayan, onları ixtilaf etməkdə günahlandıran zındıqlara, bəlamlara bir cavabdır ki, hansı ki, nəinki alimlər, peyğəmbərlər belə əhkamlarda ixtilaf etmişdilər və Allah Əzzə və Cəllə onları nəinki qınamış, hətta birini tərifləmiş, hər ikisinə elm və hikmət, hökmranlıq verdiyini bəyan etmiş və digərində üzüllü görmüşdür. İnşallah bununla kifayətlənək. Allah Əzzə və Cəllə bizi əhl-ü sünnətin yolunda sabit qalın qullarını eləsin. Sübhənəkə Allahümma və bihəmdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu ilayk.